Əvvəlcə 31 mart soyqırımında həlak olanların ruhu bir dəqiqəli sükutla yad edildi. Tədbirdə çıxış edən Sumqayıt Dövlət Universitetinin rektoru Elxan Hüseynov bildirdi ki, 20-ci əsrin əvvəllərində xalqımıza qarşı açıq şəkildə geniş miqyaslı qanlı aksiyalar həyata keçirməyə başlayan daşnaqlar 1918-ci ilin martında Bakı, Şamaxı, Quba, Lənkəran, Qarabağ, Naxçıvan, İrəvan və digər bölgələrdə kütləvi qırğınlar törədib və 10 minlərlə soydaşımızı qətlə yetiriblər. Erməni daşnaqları Şamaxı qəzasının 53 kəndində 8027 azərbaycanlını, o cümlədən 2560 qadın və 1277 uşağı qətlə yetiriblər. Qubanın 162 kəndində öldürülən günahsız azərbaycanlıların sayı isə 16000-dən artıq olub. Sovet hakimiyyəti illərində bu soyqırımın xalqın yaddaşından silinməsinə cəhdlər olunub. Amma müstəqillik dövründə tarixi sənədlər əsasında 31 mart 1918-ci ildə Azərbaycan xalqının başına gətirilən faciəvi hadisələrlə bağlı çoxsaylı araşdırmalar aparılıb, kitablar dərc olunub. Rektor qeyd etdi ki, ümummilli lider Heydər Əliyevin azərbaycanlıların soyqırımı haqqında 1998-ci il 26 mart tarixli fərmanı imzalamasından 18 il ötür. Həmin sənədin ermənilər və onların tarixi havadarlarının, yurdumuzun və yurtdaşlarımızın başına gətirdikləri müsibətlərin həm ölkə, həm də beynəlxalq ictimaiyyətin mühakiməsinə çıxarılmasında rolu böyük və əhəmiyyətlidir. Prezident İlham Əliyevin qətiyyəti sayəsində Ermənistanın ölkəmizə qarşı işğalçılıq siyasəti artıq nüfuzlu beynəlxalq təşkilatlar tərəfindən də pislənilir. Azərbaycanın ədalətli mövqeyi dəstəklənir. Digər çıxış edənlər də erməni millətçiləri tərəfindən xalqımıza qarşı həyata keçirilən soyqırma siyasətinin 200 ilə yaxın tarixi olduğunu vurğuladılar. Tədbirin sonunda erməni daşnaqları tərəfindən törədilmiş qırğının dəhşətlərindən bəhs edən sənədli film nümayiş olundu. Gültəkin Əliyeva, Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.